Yeni adi günlərdən biri marketdə alış-veriş edirəm. Və nəsə hazır yazam, narahat olmayın dostlar. Bilirəm, vloglar üçün darıxmısınız. Bir neçə gündür vlog yox idi. Amma bu dəfə maraqlı olacaq, diqqətiniz məndə olsun. Bazarlıq eləyirəm, evə doğru gedirəm. Evdə məni oğlum gözləyir. Oğlum yuxudan təzə oyanıb. İndi məndən yemək istəyəcək. Oğlum üçün bir oyuncaq da almışam, indi onu göstərəməyəcəm. Ay, göstərdim, bu oyuncaqı aldım. Və balam maraqlı bir sifət göstərir mənə. Yatır və saat 10-ya yaxındır, mən açmışam. Düşünürəm ki, nəsə etmək lazımdır. Və bir tavanı götürürəm, qazın üzərinə qoyuram. İçinə 200 qram yağ atıram. Neyinirəm? Yumurta qızadıram. Yox, neyinirəm? Quymaq. Aylardır fikrimdə idi bu quymaq. YouTube'da resepti tapdım dostlar. Bir stəkan un və bir stəkanın yarısı, yəni 150 qram un, 200 qram yağ. Yağ pıq-pıq eləyir və unu qarışdırırıq. Və qarışdırırıq. Biraz sarkoş atırıq, rəngi sarı olsun. Baxın, hər şeyi qayda qanunla eləyirəm və həyatımda ilk dəfə də eləyirəm. Bu formada eləyirik. Ondan sonra da duz atırıq odana. Duz bir qaşığından bir damıza arsın. Duz atırıq, qarışdırırıq. Burada iş ancaq qarışdırmaqdır. Qarışdırırıq. Biraz qarışdırandan sonra götürürük, yumurta sırpanla qarışdırırım ki, rahat olsun. Alın təri tökürəm burada. Qoymaq nə qoymaq, bir siz nə qoymaq olacaq. Buna Bakı qoymağı da deyirlər. Bilmirəm, siz hazırlaya bilirsiniz yoxsa yox. Bu formada qovururam və qovurulub bitirdəndən sonra az su əlavə edirəm. Orada deyir 1 litr sudur, amma su 1 litri 700 oldu. Yavaş-yavaş, yoldaşım da kömək eləyir. Baxın, yavaş-yavaş qarışdıra, məhlul artıq qatılaşır. Qolumun gücü çatmır. Sürətli formada göstəririk. Qarışdıram. Və qarışır. Biraz da su əlavə eləyirik. Baxın, duru hala alır. Biraz da su tam hazır deyil. Və beləliklə qıvamı yoxlayıram. Biraz götürürəm. Tık. Və bizim məhlul hazır. Bax, bak. İnanın bu səs gəlirdi və qazmaq tutmağa başlayır və yağı üzərinə çıxır və ən yüksək atəşi qayırıq. Atəşi qaza artırırıq və qaynamağa başlayır. Düz 20 dəqiqə, yarım saat qaynayır, yavaş-yavaş qazmaq tutmağa başlayır. Quymağın da ən gözəl hissəsi bilirsiniz də qazmaqdır. Saat 00:21. Təsəvvür edirsiniz. Bu gənc bu saatda quymaq pişirir. Quymaq bu formada davam edir. Pişir. Pişir. Yağ artıq üzərinə çıxdı və qazı söndürürəm. Və ən gözəl an yemək vaxtı. Yemək hissəsi saat 2-yə işləyib. Şirin çay. Quymaq. Mətdi. Ora baxın, nə gözəldir. Buna bax, gözəlliyinə bax. Və biraz da darçın əlavə edirik. Toz darçın olmalıdır, amma toz darçın yoxdur. İndi isə qazmaqdan biraz kəsirik. Qazmağı bilirsiniz nədir? İndi hamısını əlavə edirik qaba. Şəkər əlavə edirik. Mütləq şəkər əlavə edin. İnanın, heç nə süni deyilir burada. Olanı deyirəm. Mən bunu bacardım. Mən şef imişəm. Mən nəymişəm? Mən nələr bacarmışam? Yiyirəm. Yiyindən sonra partlayacağım. Yatacağım. Mənə qarşı diqqətinizə görə çox sağ olun, vlogları izləyin, məni bəyənin. Nə bilim, belə də sağ olun, salamat qalın, növbəti videoda görüşərik.